nəfəsindən yüngücə spirt qoxudı dilim dinc durmadı canın üçün könül sənlə görüşdüm ürəyim sevindi yoxsa heç aylarla yatma düşməz gəlib divanda əyləşdik. Dəryə fincanlara qəhvə süzdü. Stola Moskvadan gətirdiyi konfet, şokolad, peçenye qutularını düzdü. Gərək bağışlayasan könülcan, mən səni ayrıcır qarşılamalı idim deyə o üzrhaqlıq elədi. Emalxanın ortasında hündür bir dəzgah qurulmuşdu. Üstündəki iri heykel yaş xarala sarılmışdı. Bu təzə düzəltdiyin nədir? soruşdum və fincanı götürüb qəhvədən bir qurtum içdim. Məcnun heykəlidir. Yanında da bir ceyran. Çoxdan işləyirəm, əldən salıb məni. Sağlıq olsun, bu yayqurtarmalıyam. Dəriyə biraz da mənə tərəf çəkildi. Divana yayxana rəxəbər aldı. Əgər məndən gizli deyilsə, danış görək evinizə nə hadisə baş vermişdi? Niyə belə dalğansan? Əvvəl utandım, dinmədim. Sonra söhbət açmağa məcbur oldum. Məni qonşuluqdan bir oğlan üçün istəyirlər. Dəriya heç halını da pozmadı. Bəs sən? Mən mən yox demişəm. Vəssalam qurtardı, getdi. Ata-anamsa razıdır. Dəriyə siqaret çıxardı, yandırdı. Tüstünü astı-astı qırağı üfləyərək fikirləşdi. Deyinlən mən başqasını sevirəm. Qutanma, aç məsələni evdə. Mən atamın huzurunda bunu bacarardımmı? Əsla. İkimiz də susduq. Mən başqasını sevirəm. Qarəbədir. Bu gün Dəryanı tanımaq çətindir. Niyə təkid etmirdi ki, deyim, məni başqası sevir? Yox, yox, çox ki, mən ki, o heç bunun fərqinə varmadı. Bəlkə də içdiyi konyaq dilini çaşdırmışdı. Atamı ki tanıyırsan dedim. Əchitsə Dəryə ayağa qalxdı. Siqaretini yerə atıb tapdaladı. Əllərini şalının cibinə qoyaraq Elmaltxanada gəzindi. Sonra gəlib qarşımda durdu. Səni başa düşürəm könül. Murad kişini yola gətirmək çətindir. Onda bu günlərdə mən sizə elçi göndərərəm, razılığını verərsən, hər şey həll olunar. Ürəyim yerindən oynadı. Dəryanın bu hökmi məni bir tərəfdən sakitləşdirdi, səhər digər tərəfdən kədərləndirdi. Zira qayğısız gənclikdən üzülüşüb nişanlanmağı belə təzliklə arzulamırdım. O nə düşündüsə, geri döndü, gedib yenə şkafi qurdaladı. Bağ gör xoşuna gəlirmi könül? deyə oradan çıxardığı balaca qırmızı qutunun gülə gülə gətirib qarşımda açdı. Moskvadan üzüyünü almışam. Ancaq bilmirəm barmağına necə olacaq. Mən utandım, başmaşa saldım. Dəryə solalını qaldırıb əvvəlcə dodaqlarına yapışdırdı, sonra ehmalca üzvi barmağıma taxdı. Yaxşıdır, çox mübarəkdir. Danışmadım. Bəyənmirsən könül? üzümü kənara çevirdim. Yanım dəyişdi. Təbrik edirəm səni, dedi və qolunu boynuma saldı. Çəkinmədim. Bir də gördüm ki, Əmatxandakı heykəllər başıma fırlandı. Bəbəklərimdən qopan qığılcım var, ətrafımda ulduzlar kimi çövlanı elədi. Çırpınmaq istədim. Lakin vaxt ilə biləyimi yandıran o zuda dodaqlarının təmasından bu dəfə qəlbimə elə sərməst edici ləziz bir duyğu süzüldü ki, bu nubar bu sənin təşnəsi kimi əzalarım susdaldı və başım ixtiyarsız halda divanın mütəkkəsinə düşdü. Dərya, nə eləyirsən? dedim. Ancaq müqavimət göstərməkdə aciz qaldım. O yanaqlarımı ovucularında bərk-bərk sıxaraq buraxmadı. Təkrar-təkrar insafsızcasına şəhfətli öpüclərə tərqət etdi məni. İradəmin ihtirası təslim olduğuna görəmi, yoxsa məsruriyyindənmi bilmirəm, gözlərim doldu, ağladım. O isə məni bişikdəki tumarlayıb güldü. Sonra saçlarımı arxaya hamarlayaraq öz dəsmalı ilə islanmış kirpiklərimi qurladı. Mən hıçqır, çqıra, küskün ədədə şikayətləndim. Bir də belə kobud rəftar edəsən dedim, səni danışdırmayacam. O da sözümə sərafatla cavab verdi. Bir də öpməyə etiraz eləsən, mən inciyəcəm. Çünki bu mənə inamsızlıqdır. Eh, o gün daryadan heç ayrılmaq istəmirdim. Məhəbbətlə dolu ürəyim elə ausidə döyünürdü ki, evə gəlib öz otağıma girincə divardan asılmış oyuncaq meymun gözümə sataşdı. Yaxınlaşıb quyruğundan dartınca mıxdan qoparaq yerə düşdü qaldırdım, baxdım. Ancaq daha ondan asmadım. Aparıb yazı stolunun yeşiklərindən birində gizlətdim. Çıxılmaz vəziyyətdə qalmışdım. Atam, anam, görümçəbəyim, əri, hamısı bir fikirdə idi. Məni əminə nişanlasınlar. Oğlan etirazımı bilib qırağa çəkilsə də, valideynlər bu sevdadan əllərini üzmək istəmirdilər. Dəryana rahatlığı pozulmuşdu. Tez-tez zəng çalırdı, xəbər alırdı. Könül, nə oldu? Atam məni danışdırmayıb deyirdim. Yəqin bu axşam dindirəcək. Qönçəbəyimin də səbri tükənmişdi. Anamı gündə neçə yol telefonla çağıırırdı. Mərmər, iş nə yerdədir? Ana məndən çəkinirdi. Əlini ağzına tutub udquna udquna astadan cavab verirdi. Mən məsələn Murada çatdırmışam. Hələ ki qızın rəyini soruşmayıb. Dəryagildən elçilər 3 gündən sonra gələcəkdi. Evimizdə gərgin bir hal yaranmışdı. Atam özünü hər şeydən xəbərsiz kimi laqeyd aparırdı. Sanki anamın Gönçəbəyimlə ərinin dediklərini unutmuşdu. Eminlə nişanlanmağıma ehtiras etmədiyini yaddan çıxartmışdı. Onun bu ehtinasızlığı məni gecə-gündüz düşündürürdü. Kim bilir, bəlkə də ikcə gəlməyə razılığını verdiyi üçün bir daha bu söhbətlərə qayıtmağa lüzumsuz sanırdı. Ancaq ürəyimə danmışdı. O bu haqqda mütləq məni danışdırmalı idi. Anamsa iki yol ayrıcında aciz qalmışdı. Gücü ona çatırdı ki, susurdu. Bu lal dinməz can sıxıcı günlər məni elə bəzəkdirmişdi ki, nəhayət özüm söhbət açmal oldum. Ma, nə xəbərdir? Niyə bikxəfsən? Səbəbini desənə, başa düşürəm ki, mən günah bir iş tutmuşam, belə bir təərsiz, atam da, sən də, mən bu evdə hüquyam nədir? Anam gəlib qarşımda əyləşdi. Qollarını sinəsində çarpazlayaraq məhlul bir görkəm aldı. Arvad bu fürsəti çoxdan gözləyirmiş kimi dərdi açıldı. "Nəyləyəm, ay bala? Heç deməyə sözə tapmıram. Nə səndən keçə bilərəm, nə də onlardan. Qönçəbəyimlə üz-üzə gələndə xəyalətdən bir köynəyə yət tökürəm." "Nə üçün? Özün hər şeyi məndən yaxşı anlayırsan." Bir də razılığına istədilər, dedim tələsməyin. Qoy işıq in üstə girsin sonra. Oturub gözlədilər. İndi də belə. Belə yəni necə? Açıq danışsan amma. Anam yar ümid, lakin miskinli tərzi nəzərləri üzməz illədi. Onu məndən niyə soruşursan? Bəs özün oğlana rək cavabı verməmsən? Keçib pəncərə qabağında dayandım. Heyətdəki yasəmən ağacında xırda quşlar və nərvbəyin qırağından tutub anama sarıçəkdi. Bir dəfə institutdan çox şad qayıtmışdım. Anatomiyadan 5 almışdım. Axşam atam evdə qaşqabaqlı görəndə üstünə yumub onu möhkəmcə qıdıqladı, güldürməyə çalışdım. Ay qız, dinc dur, qışqırdı, qulaq asmadım. Böyrümdən şapalaq ilişdirdi. Əli ilə elə ağırdır ki, ətim göynədir. Sabahsı bildim ki, mədəndə qazma baltası sındığından işləri əngəllə olub. İndi oturmaq istəyəndə atam dedi: Televizoru söndür, işığı yandır, sonra eş. Ekranda mənzərə filmi nümayiş etdirilirdi. Bir azdan 67-nin sərgisi göstəriləcəkdir. Mən mütləq baxacağdım. Arzulayırdım, atam da anam da görsün. Heyf, televizoru keçirtdim. Qatının haşiyəsindəki düyməni burunca büllür, çılçıraq sələ nurla doldurdu. Ancaq istərdim atam məni qaranlıqda dindirsin. Utanmayım. Dəryanın sözləri yadıma düşdü. Deyinən mən başqasını sevirəm stolun aşağı tərəfində atamla üz-üzə oturdum. Anam çay gətirdi. Gəlib sağ yanımdakı kreslonu altına çəkdi. Bütün işlərdə təksirkar kimi müqəssir bir gərkəm aldı. Otaqda iki səs eşidilirdi. Saatın tıqqıltısı, ürəyimin döyündüsü. Haçandan-açana atam xislətinə uyğun bir ciddiliklə sözə başladı. Məni diqqətlə qulağa skönül dedi. Sən əziz xələf bircə övladımızsan. Valideyn üçün övladın xoşbəxtliyi hər şeydən qiymətlidir. Bizimlə çalışdığımız odur ki, sən bəxtəvər yaşayasan. Elə deyilmi? Boğazım qurmuşdu. Danışmağa onsuz da səsim çıxmayacaqdı. Aslaca başımı tərpətdim. Atam davam etdi. Mən bu söhbəti qəsdən bir neçə gün yerdik ki, gecikdirirdim. Ananız da tapışırmışdım, sən tələsstirməsin. Ağıllı başla fikirləşəsən. İndi yəqin ki özlüğündə bir qərarə gəlmisən. Məsələ belədir qızım, mən də ananla qönçəbəyin gilli qohum olmağa narazı deyilik. Uzun illərin qapı qonşusuyuq, bir-birimizi yaxşı tanıyırıq. Minciyəzdə gözümüzün qabağında böyüyüb. Təmiz, ağıllı uşaqdır, deyərək oğlan tərəfə qahmar çıxdı. Ata mətləbə yaxınlaşdıqca ürəyimiz gülürdü. Sən də körpə deyilsən, institut tələbəsisən. Sabah qurtarıb həkim olacaqsan. Anam yenə tap gətirmədi. Murad özləri də deyirlər ki, qızı 4-cü kursdan tez apardı, yoxdur. Stəkanı qaldırıb təkrar nərˌbəkiyə qoymaqla atam ona bildirdi ki, bura bax sözümü kəsmə. Sonra qaşqabağının gezlədərək məni sarı döndü. Lakin sözünü çaşdığından yenə acığlıcığı anamı süzdü. Qoymazsan ki, ma deyəm mən də öz xeyrimə atamaq qazandırdım. Mafar versənə kişiyə. Bu əsnada telefon səsləndi. Anam durub mənim otağıma getdi və bir dəqiqə keçməmiş geri qayıtdı. Murad, səni istəyirlər. Kimdir? tanımadı. Atam könülsüz qalxdı. Çayni isti ist içə bilmədiyinə işarə elə ilə güləndim. Mərdmazara axtarmaqla deyil ki, keçib dəstəyi götürdü. Bəli, əleykümsəlam. Beş də artıq. Oho, səni xoş gördük. Necəsən oğul? Sağ ol, mən də yaxşıyam. Evdə də, məndəndə də hər şey qaydasındadır. Heykəlmə? Yox, o barədə səndən xəyalətliyəm. Vaxt tapàn kimi mütləq gedib baxacağam. Amma iş yoldaşlarım görüblər, bəli, bəyəniblər. Düzü canıma qorxu saldın. Dedim, bəs yenə emalxanalıqam. Əşya, diriyə də heykel qoyarlar. Necə? Elə indi? Hə, onda tamaşa edərik. Bu başdan sənə öz təşəkkürümü yetirirəm. Atam zalın qapısından girməmiş mənə eşittirdi. Könül dur televizoru yandır, işığı söndür. Anam heyranlandı. Xeyr ola, məni göstərəcəklər mərmər deyə atam sevincini gizlədə bilmədi. Gəlib özünün divanın küncünə yıxdı. Televizoru quranda əlim titrirdi. Dəryan nə iş tutmuşdu? Utanmaz, ürəyimdə onu məzəmmətlədim. Atam eynəyini götürdü, şüşəsini hav xırub, pişamasının ətəyi ilə sildi. Ekranda Dəryanın sərgi salonundakı əsərlərini bir-bir gördükcə və haqqında deyilən sözləri dinlədikcə mən ona göz qoyurdum. Kişi heç vəcini almırdı. Nəftçi Murad büstündən söhbət gedəndə bığların altından balaca qımışdı. Üzünü anama tutub zarafatla dedi: "Mərmər, bilməzsən qədrimi. Mən hələ nigarançılıqdan qurtarmamışdım." Bir azdan şübhəsiz atam yenə əmin məsələsinə qayıdacaqdı. Elə də oldu. Veriliş bitdi, mən durub yayılmaq istədim, qoymadı. Yaxşı, sabah günəcə bəyim geldən gələcəklər. Mərmər onlara nə cavab versin deyə eynəyini çıxartıb üzünə baxmadan sakit, lakin qətiyyətlə soruşdu. Əlim ayağım əsə isə qısqla-qısqla dilləndim. Anam bilir. Bəlkə məndə biləy idi. Razı deyiləm dedim. Dedim və zallı tərk etdim. Arxadan atamın son qərarını eşitdim. Vəssalam Mərmər -mər, bu işdə mən acizəm. İxtiyar sahibi o özüdür. Asam gözümdə ilə qaldı ki, sən də mə indiyədək onu tanımamışdın. Eyni vaxtda iki his keçirirdim. Əvvəlcə Emini, sonra Dəryanı düşündüm. Ürəyimin yarısı kədərləndi, yarısı sevindi. 2-ci dəftər. Dəryan mənim idi. Mən Daryanın. Gecələr səhərədək bizim idi. Biz sübhəkmə gecələrin. Bəzən saatlarla dodaq-dolağa sarmaş-dolaş olurduq. Bir-birimizdən doymurduq. Ay aman, günlər nə gödəkmiş. Əvvəllər bilməzdim. Toy axşamı çalınan musiqinin sədası hələ qulaqlarımdan getməmiş. Ər evinə gəldiyimin 2 həftəsi tamamlandı. 1 aydan artıqdır Dəryanın nişan üzüyü barmağımdadır. İşarətizi hər dəfə gözmə satışanda fərəhlənirəm. Elə bilirəm onun üstündəki brilliant qaş deyil, mənim sevincimdir parlayır.